Vallahi açığın deyim, heyecanlı olurum. Çünkü gençliğim burada olubdu. 20 yıl burada zähmet çekmişim. Səhər tezden gelmişim, gece gitmişim. Dayanmadan işlemişim. Bak bu durduğumuz yer Ağdam 50 nömrəli peşə məktəbinin ərazisidir. Ağdam'da 80% mənim tələbələrim olub. Ağdam'da hamı gəlib 50 nömrəlidən keçib gedib. Oxumasa da keçib gedib. Yəni kimdən asılı olmayaraq Ağdam 50 nömrəli peşə məktəbində səhər sərimi, axşam mı, gün orta mı məşq eləyiblər. İnandırım siz, bura ümumiyyətlə qeyri-adi bir yerdir. Qeyri-adi bir yerdir. Yəni çox adam gəlirdi, 50 nömrəli heç olmasa görüm. Orta məktəbdən də müəllimlər də gətirirdilər uşaqları bura. Unikal bir yerdir. Həm müəllimləri, həm işçiləri. Yəni bu məktəb bambaşqa məktəbidir. Bambaşqa. Bura hovuzudur. Tədris otağıdır burada. Yəni məktəbin yerləşirdi. Bura yataqxana idi. O tərəf stadiondur, bəri tərəf zalımıdır. İndi görürəm, bunu dözmək olmur. Çətindir. Ağrıdır adamı. Nə hiss eləyəcəm? Heç nə. Vəhşilərin gördüyü işləri gözümlə görürəm. Dünya miqyasında belə şey olmayıb, görməmişəm belə şeyləri. Amma bunu gözümlə görürəm mənim dövlətimə, mənim millətimə çəkdikləri bu sifəti. Bundan ağır nə ola bilər? İkinci ildən bu məktəbdə müəllim işləyirəm. 92-yə qədər. 92-də artıq ordu yarandı. Ordumuzu da burada yerləşdirdik. Həşdə 8-də Ağdama 5 bayraq gətirmişdilər. Rəhmətli Yıldor onun birini mənə verdi, bax onu. Birin uzun dərədə astıq Ağdama girəcəkdə. Birin Xındırıstanda hökumət evi vardı orada. Birində vurdu ora. Mən o vaxtdan bunu sinəmdə saxlamışam. Necə oldu ki, bu bayraq sizlə bugünə qədər bu vəziyyətdə gəlib çıxıb? Bu bayraq bizim bax gördüyümüz o deyə dağlar var. Bəli. Səngərdə bizlə bir yerdə olur. Bu deşilməyib, bu çırılmayıb, bu güllə yerləridir, o yaralıdır. Vəziyyət ağır olanda onu qoyurdum qoyuna, qayıdırdım arxaya. Belələrinə saxladım, fikirləşdim ki, qalsa yaxşıdır. Vəziyyəti görürdüm ki, biraz çətindir, ağırdır. Onda götürürdüm, qoyurdum qoyuma, özümdən götürürdüm, qoymurdum qala. Və axıra qədər bu məndən qalıbdı. Bu bayraq hansı səngərləri gəzir? Bu bayraq sizlə... Ağdamda olan, bax, Ağdam zonasında hara deyirsiniz, harada olmuşuq, orada bu bayraq mənlə olub. Müəllim, biz bayraqdan başladıq, bu yoldan bayraqla addımlayırıq. Amma bu yol sadəcə yol deyil, bu sizin döyüşçü ömrünüzün yoludur. Bura əsgəran yoludur. Bəli. Sağı solu qarağacı qəbirstanlığıdır. Mən istəyirəm siz bizə bax bu yoldan keçən döyüşçü ömrünüzlə danışasınız. 88-ci ildə bu hadisələr olanda ermənilər bunt qaldırmışdılar. O vaxt bunt deyirdilər, miting demirdilər. Mən Ehtiyat Əmək Qüvvələr Cəmiyyətinin həm rəyasət heyətinin üzvüydüm, həm də plenum üzvüydüm. Və buna görə də mənə hərdən həm Qarabağda peşə məktəblərini yoxlamağa mənə icazə vermişdilər. Həm də tələb edirdilər ki, yoxlayım, nəticəni göndərim. Böyük oğlumla, Sarvanla getdik Xankəndinə. Peşə məktəbi var, 21 nömrəli, bir də 59 nömrəli orada. Mən baxdım ki, bunu bağlayıblar, məktəb işləmir. Hamı da axışır meydana. Artıq hiss elədim ki, burada dayanmağın yeri yoxdur. Arxaya qayıdanda artıq avtobus işləmirdi. Yendik
aşağı yola ki Şuşa avtobüsüne minek gelek. Onda baktım ki aşağıda orada meşeler vardı. Oradan armatörü üzünüzü kimi düzeltmiş, dəhrə, ne bileyim böyle şeyler. Tir tüfəngi, böyle dəstə-dəstə uşaqlar gəlirlər. Bir iki üç gündən sonra artık Xankəndində büyük bir həyəcan hiss olundu. Ki Qarabağ istəyirlər, böyle bir şey. O cümlədən bizim Ağdamda da fəallar yığışdıq bir yerə. Tələbəm vardı Eldar Səmədov. Eldar Səmədov Əfqanistanda döyüşdə olmuşdu, biraz kontuziyalı vardı. O tribünaya qalxdı və o elan elədi ki, hökumət əgər bu hadisənin qarşısını almasa, onda özümüz sabahlar saat 6-da Xankəndinə biz yürüyüş etməliyik. Və doğrudan da səhər tezdən hamı baxdı ki, kütlə. Bax bu qolduğumuz, atfat yol elə elə, o payıbday insan seldi. Mən həz ziyarətində olmuşam. İnsan senin orada görmüşəm. O sel bir də burada görmüşdüm. Məsələn, yollarda kamaz qoymuşlar ki, insanlar gəlməsin. Amma inandırım sizə, o insanlar o kamazı götürüb bilib qoymuşlar kənara. Yol açmışdılar. İnsanlarda nə qədər qüvvə varmış, nə qədər güc var. Bax, o gördüyümüz dağlardan mən baxdım ki, qarqarın içindən də milislər gəlir. Mən onu kənarlarda görmüşdüm içəri ki, Rus ordusunun əskərləri yenir, çar ölçüsü. Bax, elə o formada yenirlər aşağı. Eləsi vardı insan qadir dala, abrına sığınmırdı. Eləsi vardı ki, dalaşırdı. Sən çıxırda uşaqlı, inandırım sizi, mən o vaxtda körəldim, bax, indi də körəlirəm. Balaca uşaqlar vardı, idman məktəbinin uşaqları da bunlar, məşqə gəlmiş uşaqlardı. Məni tanıyırdılar, deyib ki, Əfər müəllim, bizə də qoy gedək. Mən deyim, böyüklər gedir, axı, sizə nəyə gitsiniz? Əlində şişanlar tutub bilək. Biz də başa salacaq ki, biz Qarabağı biz vermərik, ölərik vermərik. Bax, körəldim o vaxt. Bizim ilk şəhidlərimiz də bu yolda Həmin oldu. Həmin günü Bəxtiyar bizim tələbəmiz oldu. 9 nömrəli peşə məktəbində 9 nömrəli qrupun şagirdi olub. Əli və Bəxtiyar bu yolda həlak olub. Əli və Bəxtiyar Qarabağ müharibəsinin ilk şəhidləridir və Ağdamın da ilk şəhidləridir. Və burada 19-cu postun yanında artıq dayandıq. Yəni qoymadılar. Millət çoxaldı. O tərəfdən də ermənilər yox. Rus ordusu idi. İnanın bunlardı. Və iki nəfər orada şəhid oldu, neçə nəfər yaralandı. Bu yol bizim üçün müqəddəs yoldur. O yolu indi gəzəcə-gəz gəlirəm, fikirləşirəm ki, Allah sənə qurban, necə oldu mən çalamaz qaldım? Bəlkə də Allah Taala məni saxlayır ki, o günü bugünlə gənclərə verim ki, onlar bilsin ki, havayı olmur bu yol. Bu yolun uğrunda həlak olanlar çox olub. Həştat 9-cu ildə artıq dərk elədi ki, bizə orda lazımdır, mütləq lazımdır. Bəzi adamlar qayıtdı ki, Əfər müəllimin imminin vaxtı da öldü, dedim, o vaxt havaq da olacaq. Və həmin vaxtı Həsən Həsənov Ağdam dedi, Doşanlı kəndini ermənilər almışdılar və onlar insanları çıxartmışdılar, biabrıçı vəziyyətdə. Böyük kütlə çıxmışdı və tələb edirdilər ki, cəza verilsin. Həmin vaxtı Ağdamda artıq komendant saatı quruldu, bizim meydana Rus əskərləri yığışdı. Biz onda cəmaata xahiş elədik ki, gedən meşidin qabağına, yəni qarşı durum olmasın, bizdə heç nə yoxdur. Və cəmaat da bizim sözümüzdə hörmətlə yanaşdı, biz meşidin qabağına yığışdıq və fikirləşdik ki, biz ordu yaratmalıyıq. İmarətdə and içdik, mindən çox adam, biz bu yoldan dönən döyülük. Biz bu yolu gedəcəyik, Qarabağı verməyəcəyik, onun uğrunda barizə aparacağıq, öləcəyik, geri çəkilməyəcəyik. İmarətdəki and içmədən sonra nə oldu? Ondan sonra kətlərdən uşaqlar gəldilər. Məsələn, inandırım, adama gülməli də gəlir, biraz da həyəcanlanır. Təhlülü idi, qoşallı idi, tir tüfəngi idi. 50 nömrəli peşə məktəbində Mustafa müəllim vardı, bir də mexanizasiyanın hərbi rəhbəri. Biz fikirləşdik ki, bu uşaqları təlim keçək, təlimsiz çətindir. Və onları orada təlim keçirdik. Və eyni zamanda bizim o Doğuşanlıdan gələnlər, adamları bizim 50 nömrəli peşə məktəbini yataqxanasına yığmışdıq və Qarabağdan çıxarılan əhalini Rus ordusunda gətirib orada yığmışdılar, haradansa. Və bunlar məşq zamanı qalxandan zaddan istifadə edirlər. Gördüm, cəmaat belə qorxurlar, görünətər belə qorxurdular. Hündür adamlardı. Mən onda gəldim
zala, uşaqları çağırdım, idmançıları. Dedim ki, giyinin paltarınızı, çıxın meydana. Falan hərəkətləri eləyin. Özüm də getdim baxmağa. Biraz keçmiş bunlar eləyəndə bunlar dayandılar. Komandırları indi həyəcan içində ondan soruşurlar. Ondan sonra nəhayət gəldilər mənim yanıma. Bu uşaqlar haradan gətirmişsiniz? Dedim gətirməmiş, o bizim tələbələrimizdir. Necə tələbədir? Bizim tələbələrimizdir. Hələ məşq eləyənlər ayrıdır. Bunlar hələ birinci kurslardır. Özüm bilərəkdən bunu elədim. Ondan sonra dedim ki, o sizinlə bir yarış keçmək istəyir. Hərbi idman yarışı. Və yarış keçirdik. Güc göstərmək üçün bunu eləmişdi. Bəli. Bunu göstərdi uşaqlar da maşallah. Ayrı girdilər. Və bunları heç göz açmağa qoymurdular. Sonra gördüm əhalinin arasında, cəmaatin içində qaldı ki, yox, bizim uşaqlar qoşaqdılar, bunlar heç nəymiş. Bax, mən bunu istəyirdim ki, cəmaatda inam yaransın özümüzə. Bunu elədim. Bizim 845 nömrəli hərbi hissənin yaranmasında Allahverdinə çox söhbətlərimiz oldu. Çünki pərakəndəli halıdır, qrupalar halında uşaqlar silahlanırdı. Amma danışdı, söhbət elədik ki, biz bu insanları yığmalıyıq bir yerə, batalyon yaratmalıyıq. Rəhmət Şirin Mirzəyevdən sonra. 88-ci ildə olan hadisəyə görə uşaqlar tamısı topalaşmışdı, amma sadəcə onun Müdafiə Nazirliyindən təsdiq olunması günü gözləyirdi. 21 martda 1992-ci ildə rəsmiləşdi. 22-si apreldə andışma mərasimi keçildi. Niyə? Sonra başa düşdü ki, mən nə eləmişəm. Allahverdi rəhməti 22 apreldə anadan olmuşdu. Mən ad gününə çaldım. Mən əvvəlcə rota komandırıydım. 4-cü rotanın komandırı olmuşam. Sonra çox xahiş elədi ki, mən istəyirəm ki, sən mavin olasan. Mən çox yeri gedib gələmirəm. Həm də bir-birimizi yaxşı tanıyırıq. Biz bir-birimizə inanmışıq. Təmiz qəlbli, dünya görüşü çoxudur, yalan dilinə gələn deyildi. Çox mərd, qorxmaz, cəsarətli bir insanıdır. Allah verdi həmişə ağdamı qoruyan, onun uğrundan barizə aparan bir cəsarətli əsl türk kişisidir. Və fəxr eləyirəm ki, Allah verdiyinə bir yerdə döyüşlərdə iştirak eləmişəm. Əkbər müəllim, mən sizin bir şəklinizi görmüşəm. Üzünüzün ifadəsi təkcə Əkbər Rüstəmovu yox, həm də elə 90-cı illərdə 1-ci Qarabağ müharibəsi vaxtı Ağdamın başına gələnləri ifadə edir. Qarabağ müharibəsinin hər cizgisi var o üz cizginizdə. Gətirmişəm, göstərərəm. Buyurun, bu şəkildə. O şəklin tarixçəsini bizə danışa bilərsiniz. Bu 92-ci il iyul ayında, bax gördüyünüz o tərəfdə Aranzəmin Pircəman Naxçıvanov var. Babək Quliyev şəkil, operatordur. O vaxt Müdafiə Nazirliyinin operatoriydi. Həmin gün nə baş vermişdi? Üzünüzdəki o dərdi, o vahiməni, o kədəri, o qüssəni bugün xatırlayırsınızmı? Həmin gün nə baş vermişdi? İyunun 12-sində, 92-ci ildə böyük başsaplı bizim hücumumuz oldu. Erməniləri biraz da allatmışdıq. Qasımlı kəndi var, orada daşlıqdır. Gecə gündüz orada işlədik. Traktorla işləyir, amma işinə yoxdur. Heç eləmir. Daşa neynəsən? Amma güya iş gedir. Amma bilirdik ki, biz hücum eləyəcəyik. Ona görə onların diqqətini ora cəlb eləmişdik. Və iyunun 12-sində biz hücum eləyəndə onların qıradığı topu ancaq ora vururdular. Orada isə heç kəs yox idi. Bəs hücum hansı istiqamətdən idi? Hücum isə artıq Aranzəmi, Pircəman, Naxçıvan, Abulat, Dəhraz. 2 saat 40 dəqiqə 5 kənd aldıq. Çox adam deyir ki, nədir? Deyirəm, yaxın-yaxın kəndlərdir. Özdə ermənilər qaçırtmışdı. Yoxdurlar, qaçdılar. Tutduq, otduq. Yəni 84 gün otduq orada. Sonra Abdal Gülaflanı ermənilər aldılar. Bizim arxamızdan vertolyotlar qaldırdılar. Demək, bizim 20-ci postumuz vardı. Ən qabaqda olan uşaqlardı. Mən onlara sarancam verdim, çıxartdım öz yanıma. Oranı gəldirir, həm vertolyotlə vurdular, həm də minamiyyotla ancaq oranı vurdular. Onu da fikirləşirdim, görəm, biz buranı saxlaya biləcəyik, biz irəli gedə biləcəyik.
müharibə qutara bilərmi? Mən çox fikirlər oldum. Yəni, həmi əskər etkisi adamı təsir edirdi, həmi dost etkisi, həmi tələbə etkisi, hamısı elə bildiyim yüküdü adama. Və 12-ci gündə də rəhməti Allah verdi, həlak oldu. Ona görə mənə çox ağır gəldi həmin gün. Həmin günü elə bir tək qoydular mənim, tək qoydular. Bu yol həm də ona görə tarixdə qalıb ki, bu yoldan Xocalı soyqırımı qurbanları Ağdama pənah gətiriblər. Və soyqırımda qətlə yetirilənlər bu yoldan Ağdama gətirilib. Bax, gəlin, ağır da olsa bir də o günə qayıdaq. Elə bir faciədir ki, atanı balanın yanında, balanı atanın yanında, ananı balanın yanında xəcil elədilər. Məsələn, bir epizod deyəcəm sizə. Bir qadın çıxar dedi, bax oradan, Şəllidən, arxında. Dedim ki, içəridə nə gördün? Dedi ki, bəs qonşumuz vardı, onu vurdular. Uşağı çığırırdı, körpə uşağı vardı. Uşağın səsini kəsmək üçün onu vurdular divara, bağladılar pəncəriyə. Əllərini zadlarını bağladılar. Qadının, özür istəyirəm, qadının döşünü kəsib soska kimi verdilər uşağa. Mən bu şeyə necə dözüm? Kim dözə bilər buna? Yazılarımda yazmışam Xocalı faciəsini əks elətdirən, yəni onu görən bir insan kimi. Gücüm çatdığı qədər Xocalı haqqında hələ nə yazmışamsa o azdır. 25-i elə təzə getmişdim. Rəhməti Allah verdi, zəng elək ki, bəs sən axtarıram, yoxsa. Dedim, gəlin. Gəldim, dedi ki, belə bir hadisədir, nə eləmək lazımdır. Onda biz nəyimiz vardı? Gəldik Qaraqayaya. Qaraqayada bir post vardı. Onu ermənilərdən aldıq, bərəlliydik. Sonra mənə dedi ki, Naxçıvan ətrafında kilsə kimi yer vardı. Dedi, oranı götürmək lazım ki, cəmat oradan çıxanda itkiyə yol verməyək. Mən 5-6 nəfər götürdüm, gəldi ora. Əhalinin çoxunu oradan çıxartdıq. 70-80 nəfər olardı. Onları oradan çıxartdıq, Şəllidən yola saldıq, qaldıq. Sonra axşam qayıdanda səs eşitdim. Gəldim yaxınlaşanda gördüm ki, üzərinə bir dənə itdi, bir dənə də oğlan uzanıb. İnandırın siz, mən hələ də belə həyəcanlı oluram. O it elə bil adama elə hərəkət edir, elə bil deyirdi ki, bunu qutarın. Yəni, o yəsini qutmanmaq lazımdır. Olan qılçasından yaralı idi, axsırdı. Bunu götürdüm, qucaqladı məni. Bir də körəldi, oradan çıxartdıq, gəldim qərargaha. Rəhmətli Nizami həkim biraz oturmuşdu, mənə qatdı, bərgə. Gəldim otağa, bu bus otağa. Demi, əyağını qaldır, beli qaldırdım. Yaralanıb, mən bilməmişəm. Çöyüx, şaxta, həyəcan, haradan bilim? Öz yaralanmağınızı hiss eləməmişsiniz. Yox, orada nəyi bilmək olardı. Nə sarıdı, elə dedim, həkim, sən Allah heç kəsə demə. Çünki adam başından yaralanır, ayağından nə yaralanmışam, hə? Sonraki günlər də bizim üçün çox ağır oldu. Uşaqlar çox əziyyət çəkdilər, çox, həddindən artıq. Neçə gün çəkdi Xocalı sakinlərinin, meyitlərinin bax bu ərazilərdən toplanması? Martın axırına qədər. Qarqarda 6 martda. Rus ordusu da gəlmiş ki, bizə kömək eləyəcəklər Xocalını götürməyə. Amma bunlar axşam saat 5-də çıxıla getdilər. Yəni geri aldılar, xilas eləmək? Hə. Bunlar çıxıla getdilər. Biz baxdıq ki, biz əlladıqlar. Artıq 12 gündə Xocalı işğaldaydı. Bəli. O Şəllidən rəhməti Asifində o batalyonu gəldi. Biz bir yerdə hücum elədik bura. O çayın içindən, qışda insanlar o suyun içində necə keçdilər? Özlərini vurdular çaya. Hamı. Və aşağıda əskərinə çatmış, artıq biz orada gözlədik. Biz girirdik əskərinə. Artıq o tərəfdən yeni texnika gəldi onlar da, ruslardı. Biz hiss elədik ki, girə bilmərik. Yəni, itki verəcəyik, heç nədən. Öz də, məsələn, patronu cimimizə yığırdıq. Elə pasunka yoxdu, zad yoxdu. Yəni, elə bir şey yoxdu ki, ona yuvaq. Gəldik orada çətəndə, mənim uşaqlı yoldaşım var. Bununla görüşdüm. Dedim ki, gecdi. Artıq girə bilmərik. Bizim polislər də Bərdə idi, milislər. Və bunlar dedilər, kimdir? Dedim ki, mənə Əkbər müəllimdir. Tələbələrim çoxdur. Əkbər müəllim seçdiyim, bəs dedilər, sizi qürur götürürlər. Dedim, görürsən ki, mən salamatam.
Hardan bildiniz budur? Hardan bildiniz ki budur? Götürdük, bilirdim. Harda? Özüm dəfn eləmişəm, nətər? Sənan Qusarda xidmət edirdi, Azərbaycanda, amma Rus ordusunda. Və müharibə zamanı o özü könüllü olaraq oradakı əskərlərdən 60 nəfər götürüb gəlib Azərbaycan Müdafiə Nazirliyinə. Onlardan 17 nəfər gəlib, axırda bilib ki, Şirin Mirzəyin batalyonu Ağdamdadır. Gəlib bura və mənə oradan zəng elərlər ki, bəs Sənan buradadır. Dedim, yaxşı eləyib. Mən gələndə deyəndə ki, bəs sənə deməmişdim gəldim. Dedim ki, yaxşı eləmişsən. Mən də sənin yerində olsaydım, belə eləyərdim. Kəşfiyyatçı olub. Balakəndəydim. Ayın 14-ü gəldim. Sənan da gəlib evə görüb ki, heç kəs yoxdur. Nə anası var, nə kimsə yoxdur. Mən də bilmir haradayım. Gəlib görüşməyə, da qayıdıb bataliona. Hələ yarası da hələ sağalmamışdı. Umudlu da ayağından yaralanmışdı. 15-i mayda həyəcan siqnal verirlər, bu da Əskərlərinin bir yerdə gəlir Gülaplıya. Bir dənə orada BMP götürürlər ermənilərdən. Bir neçə əskər öldürürlər. Sonra işitirlər ki, bir Azərbaycan mülki aviasiyasına məxsus vertolyotu vurublar. Pilotu tutublar, aparırlar. Bax, təəccüblüdür ki, Sənan onu çıxardıb, əli qolu bağlı, qolunu açıb, gətirib. Deyib ki, bəs mənim sənədlərim qalıb orada. Gedib sənədlərini də gətirib. Ora gedəndə həlak olur. Həmin günü hər tərəfdən döyüş gedirdi. Rəhməti Şirin Mirzəyin batalyonunda bunlar vuruşurdular. Bunlar Abdal Gülaflı istiqamətdə vuruşurdular. Biz onlardan bərdə Naxçıvan uğrundan vardı apardı. Oradan gəldim, həmin bir əskər var, yaralanmışdı, onu gətirmişdim. Həm də patron qutarmışdı, güllə. Onu aparmalıydım. Gəldim batalyona, 10 dəqiqə idi. Rəşid kişi vardı, dəllə Rəşid bizim batalyonda. O gəldi, bir də təhmasib gəldik. Bəs, əfəlim əlim. Sənan yaralanıb, aparıblar meçidə, dili dolaşdı. Mən artıq başa düşdüm nədir? Mən artıq gəldim evə, Sərvanı göndərdim, anasını gətirsin. May ayının 15-i, yəni təbii ki, bütün şəhidlər, yəni şəhidlər xiyabanda dəfin olunurdu. Yəni, burada da gördüyünüz sırı ilə belə qəbirlər qazılırdı. 4-5 qəbir qazılıb hazır saxlayırdılar ki, çünki elə olur ki, bir gündə 3-5 şəhid gəlirdi. Yəni, bunlar da bilmək olmurdu. Yəni, tez məsciddə yuyulmalıdır, kəfənlənməlidir, dəfin olunurdu. Yəni, rəhmətli Allah verdi, atama dedi ki, çox güman ki, hörmət mənasında, könlünü almaq üçün ki, əfər müəllim, uşaqları demişəm, baş tərəfdən qəbiri qazsınlar, qoy rəhmətliyin qəbiri baş tərəfdən olsun. Onda atam dedi ki, alı, nə fərq var ki, şəhidlər xeyvanıdır, yəni, buranın başı, əyəği yoxdur. Qoy sırası hardandı, oradan da dəfn olunsun. Rəhmətliyin də sırası bu sıraydı. Deyim, Allah xeyir, bunların hamısı bizim balalarımızdır. Cəryan niyə pozar ki, burada birinci, ikinci yeri yoxdur, hamı indi. Çox təəssüflər ki, Allah xeyirin özü düşdü ora. Bu qəbirdə, yəni bir-iki il belə deyəkdir, bir balaca qazılmışdı. Çünki Allah xeyirdi, yəni demişdi ki, qəbiri qazsınlar. Atam elə deyəndən sonra rəhmətli Sənan öz sırası haraydısa, orada dəfn olundu, bu qəbir boş qaldı. Üstündən deməli, may ayının 15-i, iyunun 12-si. 27 gün keçəndən sonra rəhmətli Allah verdi, özü şəhid oldu. Pirzamanlıq Naxçıvanlıq yolunda və Allah verdinin özü babı qəbirdə dəfin olundu. Yəni, Allah verdi rəhmətli sağ ikən özünə qəbir qazılmışdı. Thank you.
Bu güzel aileni öz doğma yurdunda salamlayıram. Çok sağ ol. Ekber müəllim bir neçə dəfə Ağdama gəlsə də ilk dəfədir ki... Altıncı dəfədir. Altıncı dəfədir Ağdama gəlir, ilk dəfədir ki evindədir. Mən istəyirəm ki bu evinizdə haqqımda olan xatirələrinizi qısa-qısa özünüz danışasınız. 72-ci ildə məktəbi də qutardım, əskəriyimi də qutardım. Gəldim Ağdama, bura. O vaxtı evim köhnə idi, dedim ki təzə ev tikim. Və gördüyünüz bu daş binaları da, daşları da. O vaxt öz pulumla almışam. Usta vardı, qonşumuz idi, yaxşı insanıdır. Vəli Əli, yaxşı insanlardır. Çağırdım, dedim, mənə kömək eləyin, mən bunu eləyim. Onlar da buranı tikdilər, sağ olsunlar. Ölübsə, Allah rəhmət etsin, qalıbsa, Allah canlarını sağ eləsin. Və o vaxtdan, 72-ci ildən burada yaşayıram. Yəni, bu evdə. Hələ də. Hələ də indi. Qızım, biz təzə ailə quran vaxtlar. Evimiz birazdan rahat idi. Demək bu evi biz tikəndən sonra mən şükür elədim ki, ilahi, nə yaxşı ki, mən bu evi tikib balalarımı yığmışam içinə. Amma nə bilim, sonrası çox çətin. Mənim balamın bu evdə çox əziyyət oldu, amma otura bilmədi heçin. 51 yaşım vardı, bu evdən çıxanda 21 yaşım var idi. Amma bu 30 ildə bu 21 ili danışıram, qutarmır. Yəni bu evdə bizim uşaqlıq, yeni yetməlik, bir balaca da gənclik illərimiz keçib. Yəni o xatirələr sanki bura gələndə yenidən canlanır. Yəni belə deyək də, yatmış xatirələr idi. O yadır. Amma yəni hər dəfə gələndə o xatirələri var. Yəni o xatirələri belə deyək, qaçqıncılıq həyatında yaşamaq olmurdu. Amma bu həyata gələndən sonra bu xatirələr hamısı birər-birər insanın gözünün qabağından keçir. Yəni, mən hal-hazırda Qobada yaşayıram. Bu hava ayrı yerdə yoxdur. Bu havanı deyirəm mən. Buranın havasında heç arada yoxdur. Dünyanın heç arasında görməmişəm. Mən biraz idmançı olmuşam. Orada-burada gəzmişəm, görmüşəm, baxmışam. Bizim tərəfin havasından heç arada yoxdur. Meyvələrinin tamından da yoxdur. Mənim bir yazım var, hər gecə yuxuma girir Qarabağ. Gözümü yuman kimi, həmin yerlər gəlir gözümün qabağına. Ancaq oralarda gəzirəm. Gözüm açandan mən Ağdamda, onun məhləmizdə, bax burada, dizin-dizin gəzmiş adam olmuşam. Buranın nətər yadımdan çıxardım. Nətər unuda bilərəm. Qeyri mümkündür. Və bir də yazım var ki, gözlə vətən, mütləq gələcəm. Və o vətən Allah talan mənə qismət elədi ki, mən gəldim. Orada bir çarpayı var, o kim indi? Valla əslində bu çarpayı belə ki, mən də rəhmətli Sənanda bir yaş fərqimiz var idi. Yəni, paltarımız da eyni razmir olurdu. Yəni, kim tez gəlsə bu karavatda yatırdı. Bizim otağımızda iki karavat var idi, üç qardaş idik. Yəni, kim tez gəlsə o iki karavatda yatırdı, bir nəfər yerdən yatmalı idi. Bu karavatın belə deyək də, yəni, biri buradaydı, biri də o tərəfdədi. O tərəfdəki yoxdur, bu nəsə qalıbdır. İndi bunu, bilmirəm, indi qırılıb eləyib, yəqin ki, apara bilməyibdilər. Bu evdən 4 döyüşçü çıxıb. Bəli. Və eyni evdən, eyni vaxtda bütün doğmalarını döyüşə göndərmək. Bir qadın üçün, bir ana üçün, bir xanım üçün nə deməkdir? Bax, siz bunu bugünün qadınına necə söylüyorsunuz, necə nağıl eləyirsiniz? Belə, həmin günlərimiz qızım, çox çətin günlər. Belə düşünürdüm ki, nə bilim, deyirdim, bəlkə də pis xəbər də gələ bilər. Elə şeyləri fikirləşirdim. Özə deyərdim, çoxu da deyim də, deyirdim ki, həpər çox aparma bu uşaqlar. Özü gedirsə, deyirdim, uşaqlar aparma, amma görürdüm ki, yox, uşu saxlamaq mümkün deyil. Ona görə mən də elə onlar döyüşə gedirdim, mən də qalırdım, bax bu evdə. Yəqin razılaşarsınız ki, evdə bütün kişilərin döyüşdüyü qadınların özü də döyüşçüdür. Yəqin. Siz də bir döyüşçü qadınsınız. Vətən üçün 4 kişini eyni vaxtda cəbhəyə göndərmək elə döyüşçü olmaq deməkdir.
Elədi. Telefon yox, o vaxt başqa dövr, günlərlə xəbər tutmurdunuz. Elədi, elədi. Mən təsəvvür belə eləyə bilmirəm ki, siz nələr çəkmişsiniz. Çox çətin qızım, çox çətin günlər. İnanın ki, bu evdə otururdum, tək deyirdim ayalı. Tək el olsun, sağ salamat gəlsinlər, səhər açılsın, onlar salamat. Xəbər eşitdim ki, uşaqlar salamatdılar. Yəni, demirsən ki, top atılanda gedirdik, burada yaxında bomba beycəkdə qalırdıq, gəlirdik. Haradaydı o bomba sığınacaq? Elektrosetin həyətində teymişdilər. Bizim evlərin yanındaydı da elektroset. Orada teymişdilər. Məhlədə qalan qadınlar elə atılanda eləyəndə çox olanda gedib girirdi ora ki, qorunurduq da. İstəməzdim mən heç bir ana bala dağı görməsin innən belə. Heç bir analar zülüm çəkməsin atalar, analar. Allah innən belə ki, cavanlarımızın canın sağ, ömrün uzun eləsin. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin, balalarının üstündə olsun. ...93-cü ildə iyulun 21-də mənim işim vardı, Bakıya getdim. 23-də mənə dedilər ki, Ağdam şal olur. Mən şoka düşdüm açığı ki, nətər yana. Mən dönən gəlmişəm, heç nə yoxdur. Məni gətirdilər Nizami metrosunun yanına. Baxdım ki, kütlə burada. Dərk elədim ki, hə, Ağdam şal olur. 25-də televiziyayla, radiyayla, qəzetlərlə müraciət elədim. Yenidən Səngərə gedək. Qərvəndə gəlsinlər, torpaqlarımızı qoruyaq və işğaldan azad eləyək. Artıq Bakıdan mən gəldim Qərvəndə, hərbi komissarlığa. Mən müraciətimi vermişdim ora. Bizim batalyon Zəngişalı Mahrızda yerləşirdi. Gəldim ora, 708-in tərkibinə keçdik və xahiş elədim ki, bizi tank bölüyünə bir bölü kimi qəbul eləsinlər və elədilər. Və o vaxtdan biz yerləşdik. Onda böyüydü, binası vardı, otaqlar vardı. Yerləşdik burada, gələnləri yerləşdirirdik. Kafenin içində? Bəli. Buranı Xuraman xanım tikdirmişdi vaxtında, zamanında. Burada göl vardı, balıqlar da vardı burada. Kümbəz idi, bu kafe idi bura. Yəni yay üçün kafe idi, yaxşı istirahət üçündü, istirahət zonası idi. Orada otaqlar vardı, bir də bağça vardı burada. Əsasən bağçada, bağçada yerləşmişdi. İlk dəfə Noruzu kəndinə buradan hücuma başladıq, tank briqadasından bir yerdə. Noruzu kəndini aldıq və Ağdamda aeroporta çatmışıq. Oradan bizim evlərə yaxın idi, bərk qaçırdıq ki, erməni də töküb silahın qaçırdı. Hətta sonra uşaqlar deyirdilər ki, Əhbən müəllim bizdən bərk qaçır. Oradan sonra bizi gətdilər bura, verdilər Cəvahiri tərəfdə posta. Sonra işdik ki, həmin yer yenidən alınıbdı. Və Cəvahiridə artıq torpaqlarımızı qorumaq üçün biraz da möhkəmləndik. Daha da yaxşılaşdı. 93-cü il dekabrın 26-sında yenidən biz hazırlaşdıq. Göytəpə istiqamətində irəlilədik. Göytəpəni götürmüşdük. Amma son anda elə vəziyyət yarandı ki, sonradan yenidən Cəvahirlədə yerləşməli olduq. Sonralar 94-cü il aprelin 27-sində onların hücumu möhkəm oldu. Və inanın, elə bir yenə ki, dolu tökülürdü bax göydən o mərmələr. Da artıq burada da oturmaq mümkün olmadı. Biraz geriləşdik. Buradan aşağıda biz ferma vardı. Fermadan da uşaqları götürdüm, düşdük aşağı. Gördüm ki, ürəyim getmir. Belə qaldım pis vəziyyətdə. Dedim ki, dayanın. Tələbələrim çoxdur. Əsasən tələbələrim idi. Dedim, dayanın, gedə bilmirəm. Bayram vardı, yürüdü, gəldik. Əfəməlim, dalmalı aparacağım. Dedim, yox, bayram. Ayağım gedir, amma ürəyim getmir. Mən üzü Ağdama tərəf gedirəm belə. Məni arxadan güllələyin, məni burada dəfn edin, məni arxaya aparmayın. Sərxan var, elə bu qərvin kəndinin özündəndir ki, qardaşıdırlar.
bu da geldi. Gətirmirəm, sən burada qoya bilmərik. Dedim, axı, mən buradan gedə bilmərəm, haqqım yoxdur. Nə qədər geri çəkilməliyik? Biri dedi ki, çörək yemirik, biri dedi su içmirik, biri dedi çay içmirik. Belə bir şey oldu. Doğrudan dedilər. 10 günüdür, gecə günü döyüşüdür. Orada arx var belə. Oturdum arxda. Əlimi attım yerə, torpaq keçdi əlimə. Palçıqdır daha doğrusu. Qoydum ağzıma, yedim, dedim bu vətən torpağıdır. Çörək əvəzinə yiyəcəyik, amma buradan geri çəkilməyəcəyik. Bir müddətdən sonra eşitdik ki, Çıraqlı kəndini işğal eləyiblər 10 mayda. Yəni 3 saata qədər xahiş elədi, minnət elədi, hər tərəfə xəbər elədi ki, bizə kömək verin. Kömək gəldi, 3 saatdan sonra Çıraqlı kəndində aldıq, götürdük. Sonra mənə xəbər elədi ki, bəs mən gedim arxaya. Dedim, yox, mən buradan arxaya getməyəcəm. Elə arxaya gedə-gedə qalmışıq belə. Mən qalmalıyam orada. Düz axıra qədər də qaldım orada. Çıraqlıda? Bəli. 95-ci il 4-ü oktyabrdə ordudan biz tərxis olunduq. Ondan sonra qayıtdım Bakıya. Bax, bu durduğumuz yer Ağdam 50 nömrəli peşə məktəbinin ərazisidir. 20 il burada zəhmət çəkmişəm. Yəni, durduğumuz yer məktəbin giriş korpusundan sonra çardaqdır. Bura tədris müəssisəsi idi. O tərəfdə isə yerləşirdi yataqxanamız. Bu məktəbdən mən 72-ci ildən iş fəaliyyətinə başladım. Düz 92-ci ilə qədər. Yəni, müharibənin qızışma dövrünə qədər. Mən Ağdam 50 nömrəli peşə məktəbinin idman rəhbəri olmuşam. Və bu idman rəhbəri olduğum müddətdə də məktəbin güləş, voleybol, futbol komandası həmişə respublikada yüksək yerlərdən tutan komanda olubdur. Mən özüm güləşçi olmuşam. Əvvəlcən gimnast olmuşam. Sonra elə oldu ki, Bakıda oxuyanda güləş salonu vardı. Hərdən məşqdən çıxıb gələndə gimnastikadan baxırdım salona, orada güləşirdilər. Bir dəfə dedim ki, mən oğlanı yıxaram, mən də bilmirəm oğlan kimdir. Məhəmməd Musayev vardı o vaxtı, gözəl güləşçi. Qolumun gücünə elə bilirdim ki, hər şey mümkündür. O dedi ki, lap yaxşı, bundan güləş. O da təzə gəlmişmiş SR 1-ci ilə, yəni yaxşı yerdə tutmuşdu. Məndən güləşdirdilər bunu. Nə o yıxdı, nə mən yıxdım, amma məni qucaqladılar, elədi ki, gəl güləşə. Yəni, bir sözlə məni gimnastikadan uzaqlaşdırdılar. Özümün də xoşum gəldi, dedim ki, yaxşı. Və başladım güləşlə məşğul olmağa. Sonra əskərlik vaxtım çatdı. Getdim əskərlikdə çatanda orada Belarusiyanın Baranov şəhərində. Məni yarışa çıxartdılar və çempion oldum. Sonra gəldik Minskin özündə də yarışda çempion oldum. Əskərlikdən sonra məni istəyirdilər saxlamağa, dedim, yox. Mən Azərbaycana gedəcəm. Çünki elə ürəyimdə çox şeylər vardı ki, o yarışlara gedib gələndə görürdüm ki, şəhərlərdə necə şəraitlər yaradırlar, uşaqlar necə məşq edirlər. Fikirləşirdim ki, mən də özümüzün Ağdamda bunu eləyəcəm. İnandırım ki, bura ümumiyyətlə qeyri-adi bir yerdir. 76-da bu məktəbin futbol komandası SR 1-ci 4-də çıxıb. 77-ci ildə Şəfəq futbol komandası burada yaranıb. Söhbət gedir klubdan. Burası stadionudur. 100 çinar əkmişdik. Burada rayonun, ictimaiyyətin hamısını gəlirdi, o idmanı sevərlər. Səhər də, axşam da burada məşq eləyirdilər. Zal da həmişə dolu olurdu. Və stadion da böyrümüzdə. O dövrdə voleybol, basketbol, handbol meydançam vardı burada. Futbol ayrıydı. Və o cümlədən o tərəfdə üzgüçülük olurdu. Qazmışdıq, hazırdı katlavanı. Artizanı da qazdırmışdıq, hazır idi. Sərəncan da verilirdi ki, bugün sabah orada üzgüçülü hovuzu tikilsin. Artıq bu yoxdur, bu hadisələr olduqdan sonra hamısı bərbat vəziyyətə düşdü. Kütləviliyinə görə də bu məktəbimiz SSR-də 3-4 məktəbdən biri idi. Moskvaya çağırmışdılar bizi, orada Vedenxi vardı. Mən bir dəfə baxdım ki, oraya yazılıb Azərbaycanski SSR Qoruz Ağdam SPTOPİSİ. İnanın, mən fərəh üçün keçirirdim. SSR-də 3-4 məktəbdən biri idi, yəni idman nailiyyətlərimizə görə. Azərbaycanda da birinci idi, peşə məktəblər arasında. Hələ də məşq eləyirsiniz? Mən
Daim oğlu var, Adil. Onunla 30 yıl olar bundan qabaq. Söz vermişəm ki, 80 yaşımda səni güləşə udaram. Tələbəm olur. Mən söz vermişəm, bu gün də məşq eləyirəm. İnşallah Allah qismət eləyər, 80 yaşım olanda Adillə güləşəcəm. İnşallah və o güləşi də Ağdamda keçirdəsiniz. Allah qismət eləsin. Ürəyimdə çox şey var ki, nəsə Ağdama qayıdım, o işləri eləyim. Təmənnasız, heç nəsiz. Məsələn, nələr? Gənclərin idmanla məşğul olması, gənclərin oxuması, gənclərin boş vaxtını səmərəli keçirməsi. Bir sözünü gücə, ürəyimdə çox şeylər var. Bunu inşallah Allah qismət eləyər, Ağdamda o uşaqları verərəm. Siz Ağdamın sayılı seçili axsaqqallarından birisiniz, dünya görmüş insanlarından birisiniz. Bugün bu müqəddəs yoldan sizi tanıyan, hətta tanımayan gənclərə nə demək istəyirsiniz? Gənclərimizə ancaq və ancaq təhsil almaq, oxumaq, savadlı olmaq, ziyalı olmaq, millətə, xalqa, vətənə, dövlətə gərək olmaq lazımdır. Millətin, xalqın, dövlətin qədrini bilsin deyərim. Bu dövlət onlar üçün əzizdir. Bu torpaq qanını alır, vətən əmanətidir. Torpağı göz bəbəyi kimi ürək qədər sevib qorumaq lazımdır. Torpaq elədir ki, ondan müqəddəsini bilmirəm. Şəhidlər vətənin əmanəti, millətin qürur yeridir. Allah bütün şəhidlərimizə rəhmət eləsin.